Yemin sonra məndən oynamadısa, mənə bir dost kimi yanımda olub dəstək olmadısa, heç mənə lazım da deyil. Mən ona təklif elədim ki, gecə cəzalı yarışlarımız edək, oyunlarımızı oynayaq, tutur oyunlarımız. Kimdənsə qorxdu, kimlərdənsə çəkib oynamadı, o özü bilər. Mən həmişə qapım açıq olub, mən həmişə onun yanında olmuşam, həmişə dəstək olmuşam, həmişə də oynamışam. Oynamayan məni yaxşı mənada belə qıran, oyunlarımı görüb atqaz gedən olub, mən yox. Sadəcə bu gün boşanmış qadın söhbət elədi. Mənim ən yaralı yerimdir. O olmur, başqası olsun. Mən boşanmış qadına söz deyən insan tutub ağzını cırıl-cırıl eləyərəm. Olmaz. Boşanmış qadın olsa qəlbi qaradı bu insan. Olsa qəlbi qırılıb bu insanın. Olsa belə insanların qəlbi qırılıb. Bunların da taleyi belə gətirib. Heç kim garanti verə bilməz ki, sabah başına nə gələcək. Valla mən kütülə işləyib bütün günü burada ağlasam, otursam, insanlara həyatsızlıq eləməsəm, söyüş-söyməsəm, insanları acılamasam, bütün günü burada insanların damarına toxunsam, ağlasam, deyəsəm, bir tək uşağım var, çatdıra bilmirəm, o qədər qazanaram ay uşaqlar, mən onu bacarmıram, mən 70-kiliyi bacarmıram, mən sırtıqlığı bacarmıram, mən quru çörək yiyirəm, onu məsəl üçün elə olub geç bildirmirəm, mən onlar kimi üstsüz deyiləm, mən bacarmıram onu, bacarsaydım, indi evimi dalmışdım, hər şeyimi deyiləmişdim, mən sadəcə üzdə nə var, oyan, başa düşdünüz, agresivliyimi də bildirirəm, dalaşanda dalaşmağımı da bildirirəm, amma mənim ürəyimdə nə xainlik var, nə kinlik var, mən bəziləri kimi üzdə can-can deyib, dalda cındırlıq eləmirəm. Məsəl üçün, üzdə can-can deyib, dalda kimisə torbasını tikmirəm. Amma mənim üzüm o qədər can-can deyib, dalda torbamı tikənlər var ki, mənim canlım, məsəl üçün, düşür bir kaya, iki kaya, oturub qıraqda danışırlar ki, düşdü, gördüyü nə günə qaldı. Yaraşmaz, yox, bilirəm onu kimlər deyib, mənə deyiblər. Onun hansı bir kişiyə yaraşmaz demək. Sən kişisən, sən gedib daşlaşıb qazana bilərsən, amma mən qadınam. Mənim canlım düşəndə, mən qazanmayanda çoxları burada sevinir. Amma nəyə sevinirsiniz ki, evinizə çörək gəlir onda, ya çay gəlir, nə gəlir? Səhifəmi vuranda canlım düşəndə oturub sevinirlər. Düşdü, dəstək yoxdur, nə bilim nədir. Mənim olsun uşağımın ruhusunu Allah mənə verir. Neynəsəz də verir. Amma o söz mənə təsir elədi. Ona görə də mən heç gün o mənə deyirlər, o səndən tırt-tırt-tırt danışır, baş qoşmuram. Tırt-tırt-tırt danışır, baş qoşmuram. Heç mən onunla dalaşmamışam, ha. Bir də gördüm canlıda deyir ki, o öz yoluna, mən öz yoluna. Allah and olsun dalaşmamışam. Sadəcə dedi mən onunla küsmüşəm, incimişəm, mən də dedim özüm bilərsən. Boşanmış qadına söz deyən ağzını tutub çıxaram. Olmaz. Boşanmış qadın siz üçün küçədə qalan deyil. Boşanmış qadın oturub qiriyyəti ilə namusundan o qədər boşanmış qadınlar var ki, uşağına baxır. Evində yemək pişirir, yemək satır, süpürgəçilik eləyir, qab yuyanlıq eləyir, onu eləyir, bunu eləyir. Gedib hansısa kişinin stolunda oturub qazanmır. Burada qızlar tanıyıram ki, 200 manata gedib kimisə rəqqasiyyəni eləyib stolunda. Elə çıxı-çıxı-çıxı 200 manat orasını burasını əllətdirib qoyub cibinə. Amma elələrinə bugün bacı yazırlar. Bacı deyirlər. Ləman bugün uşağın söyəni söyüb deyir. Ləman tərbiyəsizdir. Ləmanla oynayır. Yo, yo, Ləman tərbiyəsizdir. Amma quşbalalarla oynayırlar. Bacı deyirlər quşbalalara. Quşbalalara bacı deyirlər. Quşbalaya deyir bacımsan. Niyə görə? Qarşı tərəf dəstəkçisidir ona görə. Dəstəkçisi gəlib buna da hədiyyə atsın. Bacı deyib atır qoyununun dalına 5-10 dəqiqəlik. Amma Ləmanı yaraşdırmır özünə kişinin oğlu. İndi burada bir-iki dənə oğlanlar var da. Ləman nə bilim, Ləman nə bilim. Ləman sənə kimi oğlandan bir dəfə qiriyyətlidir. Sən jetona oğlanlığı satırsan, amma mən jetona bu 5 ildir buradayım, heç nəyimi satmamışam. Atan atır atmayanda can sağ olsun. Mən boşanmış qadına söz deməmişəm, nə də lağ eləməmişəm. Demirsən ki, mən boşanmış qadını heç vaxt almaram. Boşanmış qadını ağzıma alma, yaxşı? Mənim qara siyahıma düşmə. Allah haqqı mənim qara siyahıma düşsən, sənin üçün pis olacaq. Mən səndən bugünə qədər dərindən düşmən olmamışam. Mən səndən dərindən düşmən olsam, sənin səhifəndə bir dənə dəstəkçi qalmaz. Sadəcə yetim uşaqsan, get çörəyi qazan. Nə sən öz yoluma, mən də öz yoluma. Çalış, bir də axırı dəfə olsun ki, boşanmış qadın ad alırsan ağzına. Demirsən, mən özüm də eşitmişəm. Mən boşanmış qadın almaram. Kapı da söz elədirsə... Doğrudan bir sevgili idi, mən sənə ərə gəlirdim, onu canlıda elə deyirsən ki. Heç mən boşanmış nədir, boşanmış nədir, sən heç boşanmış nədir, sən gölgələn var ki, boşanmış adlı çəkirsən orada. Mənim adımı ümumiyyətlə çəkirlər canlında, sakitcə dur. Məni nə yandırır, qıraqdan bilir ki, belə şey yoxdur, canlıda elə reaksiya verir, doğrudan da məni alırdı, mən buna gedirdim. İndi bu boşanmış almış. Canlıca da beynində fikir yaranır ki, bu nə danışır. Boşanmışların daşı düşüb də başlarına. Göy qız uşağı alanda yaxşıdır. Allah elə qız uşağı var ki, boşanmışdan çox görüb. Yaxşılardan qıraq. Xəstəxanalarda yorğan sırıtdırırlar elə bil. Yer qalmayıb. Toylarına 2-3 gün qalmış sırıtdıranlar ki, qız uşağı. Bugün dedi, boynunu almır, deyir, mən canlı dilə söz deməmişəm. Özüm qulağımla eşitdim, deyir, deməmişəm. Buna gərək nəyəsə sübut eləmək üçün, ancaq qayıt qoyaq qabağını. Nəyəsə, söhbəti də burada bağlayıram. Söhbət də burada bağlayıram. Heç kəsdən də düşmən deyiləm, heç kəsdən də düşmənçiliyim yoxdur. Özü məndən küsdü, canı sağ olsun. Ondan sonra da nə salam, nə sağ ol. Allah hər kəsin ruhusun versin, hər kəsin də yola çoxsun. Səni ustamıqdan hamılağa qoyanda boşanmış qadın idi sənin yanında. Kişi qoşulub misafirə deyəndə ki, səni Bərdədə yaşatmayacam. Boşanmış qadın idi, dedi ki, gəlib sənin ağzı dıcıraram, şalvarı bu boğazıma qalustuq eləyərəm, sənin duxum var, ona nəsə de. Mən boşanmış qadın idim. Gələrdi subay qızlar, durardı dalında.
Neyse uşaqlar, bugünkü temamız da burada bitti. Məndən də canlılaşanda heç kəs danışmasın, adım belə çəkilməsin, adım da canlılarında filtrlənsin. Mənim ustad əlimin düzü yoxdur, mənim bəxtim yoxdur heç kəsin yanında. Çox sağ ol, Nigar, var olasın. Mən valla onsuz da yetim uşağa baxıram. Ondan görə də Allah mənim ruzuma həmişə verəcək. Həmişə verəcək. Mənim elə momentim olub ki, bir matım olmayıb. Allah mənə elə yerdən pul getirib. 100 mat gəlib əlimə. Quranan da olsun 200 mat gəlib əlimə. Elə bir momentdə palajinədən çıxmışam ki, özüm şoka düşmüşəm. Mənim ruzuma həmişə Allah verir. Mənim kimlərsə ruzumu vermir burada. Aylin burada oynayır. Aylin telefonla bir dənə telefonla gətir. Sadəcə insanlar insanlara dəstək olar. İnsan insanın yanında olar. Mən hamıya dəstək oldum ama mənə... Mənə çox adam dəstək olmadı. Amma o arzuya halal olsun sizə deyim ki, əsil kişi qızıdır. O arzumda kişi xasiyyəti var. Bax biz indi arzumdan canlanacağıqda, mən oynayıram deyə demirəm uşaqlar. Bax tək ailəmin canlandı olsun. 3 ildir mən onunla telefonda danışıram. O qız qıraqdan o qədər dəstəklər olur ki, heç onun canlıda ağzını açıb deməyib də. Yəni nəsə bir günə gətirib deməyib də. Həqiqətən ha, o qız kişi kimi qızdır, mərd qızdır. Gələ. Onun göy ehtiyacı var. Həm mənə motivasiya olsun, həm də əylənirik deyə oynayır. Valla. Həm də özü də deyir ki, getim uşağa baxırsan. Oynayırıq, əylənirik. Git başlığın tapon gətir. Az qalıb arzumu da söyləyəcəksən. Sən narahat olma, mən arzumla 3 ildir padruqayam. Canlıdan qıraqda telefonda danışıram. Sən narahat olma. Sən bu indi məni canlıda ondan görsən. Telefon canlı oynamırdıq, biz bütün gün bir yerdə danışırdıq da, çükürləşirdik də telefonda. Oynadıq da, mən uduzdum, getim cəzamı elədim. Vallahi qadınlarda olan qeyriyyət var ha, çox oğlanlarda yoxdur. Qadınlarda olan mərdlik, qadınlarda olan dostoyunluq həqiqətən çox oğlanlarda yoxdur bu dəqiqə. Yaxşı oğlanlara sözüm deyil ha, özləri başa düşdü kimlərə deyirəm. Qadınlarda olan dostoyunluq həm də bir oğlanda yoxdur bu dəqiqə. Çox oğlanlar Alfons olub gedib. Ver. Tap gətir də, uca başım çönür. Mənə dəstək olan çox qadınlardır, Quranam da olsun. And ol Allah'a, mən 5 ildir bu TikTok'dayam. Mənə sağ olsun, 4-5 dənə dəstəkçi sağ olsun. Kişi dəstək olub, o da hədiyə atıb, hədiyə ilə dəstək olub da. Bunun burasını da gətir də, çıldırıcıyım, birini gətirir, biri qalır. Bura gəl, onun ölçü. Ay ana, onu ver mənə, adaptörü gətir. Bəs mən, ay dəstəkçi... Sən gedirsən oğlanlara... Görmüşəm şirlər zatlar atırsan, amma mənə şir atmaq üçün 1000 dənə bəhanəyə gəldin. Ay nə bilim, jetonum yoxdur. Ay nə bilim, o yoxdur. İndi çox oğlanlar oğlanları atır, bilmirəm nə məsələdir. Axı dəyilməz ona, ay yüreğim, axı dəyilməz ona. Bu dəqiqə qadınları qarşılıqsız atan dəstəkçilər burada 15-10 dənə varsa var. Qalanları qarşılıq güdür. Qalanları qarşılıq güdür. Qalanları qarşılıq güdür, bacı. Qarşılıq güdür. Belə qarşılıqsız atandılar, qızlara da atsınlar da. Düz demirəm, qızlara da atsınlar da. Reklamdır, reklamın ən güclüsünü mən edirəm. Bayaq... Getdim, oturdum obyektdə, gördünüz. 10K-ya yaxın adam, dedim, güldüm, danışdım, paylaşdım, çıxdım. Reklamdır, reklamı mən edirəm. Reklama nə var ki, reklam eləməyə? Ay, gün çox sağ ol. Reklamda, reklama qalanda, reklam, reklam deyir. Reklamla, reklam deyir, başqa temalar var. Biləm, WhatsApp-a... Görsən hərə? Sinən nə böyüyüb? Bə görsən sənə kimi şındırırlar, sənə kimi kişici. İlər olmasa dövran nə gözəl olar. Boşananların sayı artar, qadınlar evlərində arvad olar. Sənə kimi perpetuqlar gedib dalına şalvar ala bilmir. 10 min qızını alıb bədbəxt edir. Qaynata şotuna yaşamaq istəyir, yaşaya bilmir. Dolandıra bilmir, cəmiyyətin qızını da boşuyur. Gətirib açıdır anasının evinə və qalır gicələk. Sən ağzıma pox. Mən nə danışıram deyir, sinən nə yaman böyüyüb. Kül sənin kişi başıba.
WhatsApp'a girdim çıktım. Ses yoktu, geleceğimdi. Aygün çok sağ ol. Mən sabah nə cəza verim, bilmirəm ki. Ona ev cəzasını verim, bilmirəm. Bugün belə qayacaqdım, almanı belə tutub yiyəcəkdi. Utdu da, uduzduq.